Assalamu alaykum, Türkül 95 kanalımızın hürmetli kurmacıları. Bir gün sizlere Türkül Tümani Şorakhan Avu Fukaralar yığınında cəlləşkən 10 sotik, yarım sotik buğan Naturair tayar biznesi satıladı. Hazır sizlere bətəfsül Arinterini düşündürüb ötəmiz. Toşni Arinterimiz Türkül Tümani'ndən Taşkintə qərəb bara vəşiyizdə, 10 qolda Şorakhan Kolleciya qərəb aylanıb gələ vəşiyizdə. Köpçül Şorakhançılarımız düşünədi. Şorakhan qarajı, miras, toyxanası, roparasında cəlləşkən işi 2 etajlı zdaniyamız satıladı ki. Hazır içlərinə girib bir qatar düşündürüb görüşdürüb ötəmiz. Tak, bəyan tərəfimiz yine Şorakhan Kolleciya qitələrdən yer, Kəltəminar yapı. Tak, yine bir bələnd əvliyyat idi də. Şöyle, birinci etajı, tayar biznes, naturel çay. Yan tərəf, kuxnaya tərəf, hesab, yine bir də lisinsas şöyle. Bəyan tərəfimiz ötəmiz, hazırda birimiz. Tiküçilik sexi, həm də dükkanı bulubdur yine. Plastikdən vurulğan pol patalıq işlənən kondisioner qaladı ki. Kondisionerim qaladı. Zalat uyduq akvaynala, sırta qarağan kətdə aynası. Mebelləri, polkiləri. Ha, polkiləri həmən aşağı qaladı. Yəni bir tərəfə qoyunasan var ikən. Tak, ikinci etajımıza çıxıb görürsüz betanız hazır. Lisisan yurtdusulay şuradan. Lisisan arqalı çıxıb parazılayken sırtdan Adilni, adilni. Şöyrünün açıp içine girip görüşürüz ödemiz. Hem de ekranlara nomerlerini koyalımız. Benim ala bizleriyiz. Gepleşip, söyleşip. Ala verasılı. Yine ikinci etajam. Peski bilen. Hacmi bir kettel iki. Kettem ya bu. He, kettem bu. Bir de, bir de kuhniyası almamak renk. Yine bir de bar yine. Barları, polkilər, həmin ərsəsi qaladı. Stol kürsülər nəyə? Stol kürsülər, həmin ərsə qaladı. Bən tərəfimiz yine kondisioneram bu. Patologun yurtdusla gipsə qardonla. İşləngə acayiblətir. Kabinalaram var ekən nəyə? Yine. Sırda qarağan, kətdə bir aynı. Yarılıq üçün, yine bir də rakabinası. Divallar hemen esası akuratını taza durdu. Bir mal al, satıp alıp. Haklan biznesinizi başlayıp her şeyiniz mümkün. Yine hazır pese düşüp narkını aytamız. Hem de ekranlara nomerlerini koyalımız. 40 adamı mı özelliğinden? Karşıdakiler nedir? Bu 40 adam için mi özelliğinden biri? Bir yandan Miras Toyxana yine. Miras Toyxanası. Sunmasını çatma attırs mı ne? Abi dikkat sayılır hem öğrencileri bile çıkıyor. Valla sen meğersesi bak bir maşin, tüfü maşini alınanı boğanı. Aha. Birbirler 25 bin kalorçular. Onu atacak gelişe veren zaten. Kulas, hürmetli taşla hazır içki içinden tarafta görüntü götürürken hemen ersesi bilen kaladonumuzu mebeli, polkileri hemen ersesi kaladonumuzu 25 bin akış dolarında aytılıp tuttu. Əgər yox, alıb taş alıb gəlişəmiz desək, onların əlbəttə qayıtıb gəlişələdi. Əlbəttə şu ekranımızda rəqamlara BMW telefon atışlarınız mümkün. Yəni bir mərtə aytıb ötən, Tazabağ 5-ci brigad, 130-cü, Toşki, 133-cü. Şorakhan Ofi Axalı Pünkütü deydi. Etibarlarınız üçün kətdə rəhmət, sağ olunlar, salamat.